el ilə çəkilmiş loqotipin Corel-da qrafikaya çevrilməsi, vektora çevrilməsini öyrənir. Məsələn, bu qızlar hərəsi bir dənə belə bir loqotip hazırlayıb. Baxın, əllə çəkiblər, belə bir forma hazırlayıblar. Bunu qrafikaya çevirmək üçün bir üsul belədir ki, bezeyr xəttini götürüb bir-bir bunların üstündən gedə bilər. Ancaq bunun kontur xətləri tam olaraq aydın şəkildə görsənirsə, Corel Draw-da belə bir əmr var. Trace bitmap. Şəkili çevirir vektora. Baxın, trace bitmap seçən kimi burada müxtəlif qaranlıqda xətlər versin və s. biz Quick-dən istifadə edəcəyik. Quick Trace seçirik. Həmin şəkil çevirdi vektora. Ondan sonra bu şəkili qrupdan da bunu silə bilərsiniz. Ucaq bu şəkilin özüdür, bu vektordur. Qrupdan ayırıb arxa fonunu təmizləyirik. Gördüyünüz adi bir şəkildə baxın nardan silər. Aha, oldu qrafika. Yəni, istənilən rəngi ucaq verə bilirik. Bu şəkildə poza bilərik. Getdik bu birisinə. Seçirik bunu. Yenə də trace bitmap, quick trace. Bunu da çəkirik kənara. Qrupdan ayırıb. Bunların da artıq hissələrin hamısını pozursunuz. Yəni, baxaq. Yox, burada belə, belə olmalıydı. Bura. Bu ağ belədir. Yəni, şəkilə baxaq. Hədə belədir. Hərfin özü belə rəngli olacaq. Bu kontur xəttinə baxaq. Buna da artıq. Yaxşı, bu artıq yerləri pozaq. Buranı da pozaq. Bunu da pozuruq. Burada baxaq, harada yolsuzluq var, onları götürək. Burada nəsə yolsuzluq var aşağı. Bir dəqiqə tərəf. Nə tərəf çəkimsən, bilmirəm. Yəqin belə olar. Bu içərləri dağ olacaq da. Belə. Burada da məsəlçin belə. Bu içərisi ağ. Bunu silər. Yaxşı, bu olacaq ağ. Yaxşı, indi hansı rəng şəkil verəcəksiniz? Mən yapmasın qızılı. Gəl bura. Sən orada otur. Gəl özünü rəng, qoyun saxlayıb. Yaxşı, demək biz rənglədik loqolarımızı. Mən keçim qızların şu ağacı bura. Hər ikisini rənglədik, bəli. Yazdığımız yazını PDF şəkilində saxlamaq üçün çünki tutaq ki, onlar nəyini yazəcəklər? Aparıb hər hansı bir printer olan yerdə çap eləyəcəklər. Orada da çoxlarında Corel yoxdur. Ona görə bir də bunu öyrənir ki, çəkdiyiniz qrafik faili PDF kimi yaddaşa vermək üçün files, export bu şəkil kimi saxlayır. Publish to PDF isə PDF kimi saxlayır. PDF seçdik. Gəldik demək. Yazırıq logo 2 ədəd. Saxladıq. Bir də failin özünü də saxlayırıq. Logo 2 ədəd. İndi baxın, yaddaşa düşən şəkilə baxırıq. Logo 2 ədəd, açıram.
Birincisi budur, fırladığım ikincisi budur. Yani hərəsi bir səhifədədir. Aydın oldu. PDF kimi yığırıq. PDF kimi, bəli.